gider baba. İldırımlar şakanda, seller sular şakıldıyor ahanda. Kızlarına saf bağlıyor bakanda. Selam olsun şoketize, elize. Benim de bir adım gelsin dilize. Biz belə tanımışıq və sevmişik. O zamanın ağlı qıralı telekranında Sovet Azərbaycanında Məmməd Hüseyin Şəhriyarı. Hamımızın həsrət ünvanı olub o. Səsindəki şirinliklə, həsrətlə, yanğıyla, onun şeirlərini dinləyəndə kövrələn, sanki bir hissəsi kəsilmiş, yarası xüsusən soyuqda, yəni çətin zamanlarda sızlayan nə qədər insan görmüşəm. Çoxlarının həsrət, mənimsə uşaqlığımı andıran şairdi Məmməd Hüseyin Şəhriyar. Heydər babasını deyərdi həmişə. Öz körpəliyini bu şeirdə təsvir etmişdi ki, elə bilərdim uşaq şairidir o. Buna görə çox sevərdim onu. Amma bilməzdim ki, bu nəhəng şeirin böyüklüyü də yaş sərhədi tanımamasındadır. Demək, tikanlı məftillərin kəskinliyini bu şeirlə unudurdular mənim zamanımın böyükləri. Təbrizi ona görə sevirdilər. Bir zamanlar biz türklərin paytaxtı olan Təbrizi təhtərşurumuzu oyadaraq bizə təkrar sevdirən də Şəhriyar oldu. Bu həsrət şairi və eşq sultanı adlandırılan Azərbaycan və İran ədəbiyyatının 20-ci əsrdəki bu ən böyük zirvəsi Şəhriyar haqqında veriliş etmək qərarına birdən-birə gəldim. Görəsən, 1988-ci ildə Şəhriyar dünyasını necə dəyişmişdi? Ümumiyyətlə, necə yaşamışdı o? Yaxşı ki, bu addımı attım. Əslində zirvələr heç bilinməz axı. Azərbaycan tamaşaçısı isə heç tanımırmış Şəhriyarı. Bunu verilişi səbirlə sona dək izləsəniz, özünüz də görəcəksiniz. Bir uçaydım çırpınan yelinən, bağlaşaydım dağdan aşan selinən, ağlaşaydım uzaq düşən elinən, bir görəydim ayrılığı kim saldı, ölkəmizdə kim qırıldı, kim qaldı. Təbrizə üst tutduq bu soyuq ayda. Həsrət qoxulu Təbrizim bizi öz qarı, ciyərimizə çəkdiyimiz təravətli havası, gözəl yolları və saf insanları ilə qarşıladı. Sənin də yanında üzü qarayıq, gözəl Təbriz. İtirdiyimiz torpaqlarımıza sərhəd məntəqələrindən gəlmək, burada ya dildə yazılmış hərfləri görmək xoş deyil əslində. Bəlkə daha əvvəlki gözəlliyində deyil Təbriz. Mənə sanki baxımsız, diqqətdən kənarda qalan bir şəhər kimi gəldi. Amma vacib olan o gözəl, geniş ürəkli, hər addımda bizi öz köməyini təklif edən, Bakıdan olduğumuzu bilib bizi tanımasa da öz evlərinə canbaşla qonaq edən, hələ də bizləri sevən insanları qardaşlarımız idi. Və onda anladım öz qədim paytaxtımda Şəhriyarın niyə böyük olduğunu. Belə geniş ürəkli insanlar olan şəhrin Şəhriyarı olmamaq mümkün deyil. İndi bütün Təbriz şəhəri mənim ayağımın altındadır. Bu həmin Təbriz şəhəridir ki, bir zamanlar Şəhriyar bu şəhəri çox sevərdi. Bu şəhər onu dünyaya tanıtdırdı və sevdirdi. Elə buna görə də o uzun illər ömrünün sonuna qədər Təbrizi tərk eləyə bilməmişdi. Təbrizin küçələri dolamba dolam, qara giləm dolamba dolam. Əgər məni sevirsən, ged ayrı dolam, qara giləm, ged ayrı dolam. Nə mənə qız qəhətdir, nə sən. Ev muzeyindəyik. Onun ev muzeyinin qarşısında dayanmışıq. Qeyd edeyim ki, yerə qədər heç bir telekanala müəssər olmayıb. Bu ev muzeyində olmaq. Siz bizimlə birgə bura daxil olacaq və bütün eksponatları öz gözlərinizlə görəcəksiniz. Çətin oldu bizə çəkiliş etmək. Nəhayətsiz xahişlər, çəkiliş üçün Şəhriyarın övladlarının razılığını almaq. Mən Şəhriyarla bağlı veriliş eləmək üçün uzun bir yol gəlmişəm.
uzun bir yol. Mən bu verilişi eləməyi düşünəndə düşünürdüm hər şey sadə olacaq. Mən gedəcəm, Hadi bəy tapacağam, Hadi bəy də danışacaq. Amma belə olmadı. Biraz maraqçılı oldu, uzun oldu hər şey. Hadi bəyi yola gətirmək çətin oldu. Uzun yol desəz, bu ömür yolu da uzundur və yamandır. Bu təkcə məsafət deyil. Mənlə atamın arasında o Cəvahirlər Nehru yazdığı kimi qızına məsafə, zaman məsafəsi yoldan da çətindir. Yoldan da ağırdır getməyi. Mən çox şairləri görmüşəm. Onların çoxusu bəlkə bir evinə ya adi, real bir insan kimi, cəmiyyətdə yaşayan insanlar kimi yarı-yarı olalar şairliklə. Amma mən xəyal edirəm, şairlər hər halda çox hissəsi şair idi. Özü çox güclü məhəbbəti vardı dostlarına, ailəyə. Amma belə qeyri-adiliyi uzaqlaşdırırdı insanlardan və o da onun bəlkə bir cür insanların faciəsi. Müsahiblərin bir də dönəcəklər o zamanlara. Əslində, onlar indi də elə o zamanda yaşayırlar. Bu ağayın kəndi Şnobərdi. Şəhriyarın tikəsini ayırmadığı insan, can dostu. O da çox çətinliklə razılıq verir çəkilişə. Şəhriyarı ilk dəfə necə tanıyıb? Bu sualla başlayıram söhbəti. Danışığına fars kəlmələr işlədəcək. Bəlkə bəzi yerlərini anlamazsınız, amma müdaxilələrimlə çalışacağım ki, söhbəti asan eləyim. Bir dəfə əvvəlim var idi ki, məcəllədə əksin gördüm. Onda şeyini görmüşdüm. Məcəllə nədir? Cad deyərlər, daha qazet deyərsiniz. Qazetdə gördünüz şəkli. Bəli, əksin gördüm. Mən bunu ki gördüm, daha elə bir huşum başımdan çıxdı. Dəsən sinlim çox acıdı, 14-15 sinlində idim. Şəhriyarın əksi 40-ı nişan verirdi. Tehranda töşəm, mən də Təbrizdə çilmiş Tehranı görməmişdim mən. Fəqət elə deyərdim ki, bunu bir Allah tovfiq versin mənə, mən bunu görüm. Gəldim, kəstim o yolu ki, bir gün bu evdən çıxanda ya gələndə bunu görəm. Gördüm, gəlir. Diplomat börkü var idi başında. Siqarı da yanaçı bunalardı. Dəfələr istədim ki, Şəhriyarı görəm. Hətta getdim evlərinə, qapılarına da getdim, utandım qapını döyəm. Bir gün dostlarla getdi o Şəhriyar gülə. Hafızdan söz açıldı. Hər kəs bir beytinin murdunda bir söz deyirdi. Mən də icaz istədim Hafızın o beytinin rabitəsində bir söz dedim. Şəhriyar çox diqqətlə mənə baxdı. Dedi, bu cələsə qurtulandan sonra sən bir qeyrət xərcə ver. Nə gözəl sözdür, qeyrət xərci. Aha. Mən də o qeyrəti xərcə verdim. Allahdan istirdim ki, Şəhriyarla. Dedi, mən o günlərdə ayrı adama vəx vermərəm. Yekşənbə günləri idi. Saat 9-dan ta 12-yə kimi mənə vəx verdi. O günlə Şəhriyar heç kimi qapı da döyülsəydi, qapını açmazdı. Biz İkimiz, mən Şəhriyarın məktəbindən çoxlu sözlər öyrəşdim. Hafız oxuduq, Şəhriyarın öz şeirlərini oxuduq. İzah istədim Şəhriyarın şeirlərinin rabitəsində. Yəni, özü desin, izah edəsin. Özü desin, mən onları yadlaşdırdım. Demək olar ki, mənim tədqiqatım Şəhriyarın murdində o ildən başladı. Bu, Böyük Alimsə Üniversitetdə İran Ədəbiyyatı üzrə professordur. Şəhriyarın ən böyük tədqiqatçısıdır, Əbülfəz Əli Məhəmmədi. Şəhriyarın çox sevdiyi bir insan. Sağlığında, ölümündən sonra Şəhriyarın əsərlərini tədqiq edən onlarla kitabın müəllifi. Daha müsahibim yoxdur. Əlavəyə heç ehtiyac da duymuram. Şəhriyarı onlardan, şəxsən görənlərdən gözəl kim anlada bilər ki? 50-yə yaxın ixtisası nəvarlarım vardı mənim Şəhriyarla. Şəhriyar Allahın rəhmətinə gedəndən sonra mən bu nəvarları piyada elədim və müntəşir. Nəvarlar nədir? Nəvar kasetlər. Kasetləri, CD-ləri, bunları müntəşir elədim. Gətdim kağız üstünə. Nəşr elətdim. Yazdınız, yəni kasetdə olanları köçürdünüz kitaba. Gətdim. Hamı onu Heydər Babaya salam şeiri ilə tanımışdı deyə, mən də qərar verdim ki, şehirdəki Xoşkinab kəndinə gedim və sizə də oraları göstərim.
Qarın qışın bu vaxtında birbaşa yollanırıq Şəhriyarın doğulduğu kəndə, Xoşkinaba. Məşhur Heydər Babaya Salam şehrindeki Şəhriyarın doğulduğu o əfsanəvi kəndi, Xoşkinab kəndini ziyaret etməyə və sizlərə göstərməyə qərar aldıq. Gördüyünüz bu kənd, löfədən də gördüyünüz kimi Xoşkinab kəndidir. Burada yazılıb ki, şair Şəhriyarın doğulduğu yerdir. Sizinlə birlikdə indi bu gözəl kəndə gedəcəyik. Bu kəndin hər bir uşağı bizə Şəhriyarı xatırladacaq yəqin ki. Salam olsun şövkəti zəyirsən, mənim də bir adım cəmsindirsən. Salam olsun şövkəti zəyirsən, mənim də bir adım cəmsindirsən. Buraya gəlib də məşhur Heydər Baba dağını görmədən getmək olmazdı. Qar isə o qədər gözəl yağmışdı ki, onsuz da əfsanəvi görkəmi olan kəndə bir ayrı gözəllik vermişdi. Yollar qarbuz olduğundan çox əziyyət çəkməli olduq. Amma biz ora getməliydik. Əsas məqsədi möhkəmliydi. Bəhanə edib getməmək insafdan olmazdı. Gördüyünüz kimi biz uca bir dağ kəndi olan Xoşkinaba böyük əziyyətlərlə, böyük zəhmətlərlə gəlib çatdıq. Demək olar ki, maşınımız yarı yolda qalmışdı. Məqsədimiz isə Heydər Baba dağına yaxınlaşmaq idi. Amma bütün dağlar kənardan əzəmətli görünür əslində. O qədər də gözəl görünməzdi biz onu yaxından çəksəydik. Elə buna görə də onu buradan sizə göstərməyə qərar aldıq. Hər kəsin uca bir zirvə bildiyi, uca bir dağ bildiyi Heydər Baba dağı əslində kiçik bir təpədir. Onu bu qədər böyüdən və sevdirən isə Şəhriyarın zirvəsi, Şəhriyarın sənəti olmuşdu. Və bu gün də hətta kəndin içərisində bu bağı artıq Heydər Baba dağı demirlər, ona Şəhriyarın dağı deyirlər. Yel gələndə bir gətirsin bu yalan, bəlkə mənim yatmış vaxtım o yalan. Yel gələndə bir gətirsin bu yalan, bəlkə mənim yatmış vaxtım o yalan. Bu şeir Şurəvidə yazıldı da. Bu Şurəvidə şeirin yazılmasını, daha doğrusu musiqinin yazılmasını eşitdi də özü sağ edir Baba xanım oxuyanda. O dövrdə sağ idi. Bəli, özü mən yadımda 75, xiyabən 75 illiyində Şəhriyarı öz o kasetinə özü qulaq asırdı bir zaman. Gətirmişdilər bizə, mən açmışdım magnitofonda, ona qulaq asıbdı özü. Süleyman Üstəm danışdığını, Rubabə Muradovanı oxudu. Onda Şəhriyarın 75 yaşı vardı, təxminən bizdə 60-cı illər olur. Miladı yox bizim tarixdə. Heydər Baba niyə şah əsəri tanınır Şəhriyarın? Onu kətdə də oxur, o qədər sadədir. Sadədir, çox sadədir, çox nəhəng bir əsərdir. Amma çox da əmiqdir, çox da dərindir. Azərbaycan folkloru onun içində var, məsəllər var, mətəllər var. Kəndin yemağı, işmağı, toyu, ağlamağı, yas məclisləri hamısı orada təsvirə çəkilibdir. Onu oxusan seçməzsən ki, bu Təbriz kəndidir. Elə bilərsən ki, Şamaxıda da belə bir kənd var, Şuşada da belə bir kənd var. Düzdür, Kamil düz buyursunuz. Belə deyə bilirəm ki, biz deyirik ki, mənim anladığım belədir. Necə deyirik ki, məsələn, Nizami bu səbki yaradıbdır. Bu yolu açıb. Bu yolu açıbdır. Amma belə deyə bilirəm ki, Şəhriyar dünyada kənd ədəbiyyatını açıbdır. Bir çoxlarının xor gördüyü kənd ədəbiyyatı. Heç kimin ora girmək istəmədiyi kənd ədəbiyyatı. Mən o səviyyəyə düşərəm, məsələn, tutalım da indi, hafizlikdən düşərəm, xaqanilikdən düşərəm. Amma Şəhriyar ondan qorxmadı. Qorxmadı. Nə, bu, istəyirəm, belə deyəm ki, çox böyük bir imtiyazdır Şəhriyara. Bizim bəzi şairlərimiz var idi ki, görürsünüz ki, kəndə razı 5 beyt, 3 beyt şer deyibdir. Özdə kətdidir. Şəhriyarın qəvi xiyalı buydu. Şəhriyar çox kətdə qalmayıbdır. Şəhriyar 3 il ya 4 il kətdə qalıbdır. O da körpə əkən, uşaq əkən qalıbdır. Mən şəkillərə baxıram. Bütün şəkillərdə onun ətrafı doludur. Kimsə avtoqraf alır ondan. Haradasa şeir deyir Şəhriyar. Şəhriyar həmişə məşğuldur. Rəsmi içərdə işləmir, amma heç bir boş vaxtı yoxdur. Belə mi olub? Şəkillərdəki kimi, yəni bu bir anın mı şəklidir, yoxsa Şəhriyarın həyatı belə keçir? Şəhriyar 1500 səfər fars şeiri, bəlkə çox
1600-700 sefe Fars şehir olup, 300 sefe Türkçe şehir olup, 200 sefe ola bir divanın öz deyişi itiribdi gənclikdə. Oğurlayıbla. Türkçe'de deyir, Çahriyar'dan da gələ bir dolu divan apara. Farsça'da onu Zövgülü Oğur adında bir şehri vardı. İndi rastlaşmıram, ne bileyim o şehri ben. Seyid Azim Şirvanının bir iki beyti vardı. Nəzirə yazıb. Nəzirə yazıbdı. Bunu rəhmətli Şəhriyarın anası bu iki beyti oxuyarmış evdə. O iki beyti, o ki Şəhriyarın yadındaydı, buydu. Getmə tər sağ balası, mən də sənə sağya gəlim. Yapışım dağ məni və sənlə kəli sağya gəlim. Yav sən İslamı qəbul eylə mənim dinimə gəl. Yav ki təlim elə mən məzhəbi İsa'ya gəlim. Bu iki beyt Seyid Azim Şirvanınınkidir. Bunda Şəhriyar bunu deyirdi ki, ancaq heyf olsun ki, şehrin hamısın bir istilah yadımda qalmayıbdı. Allahından sənə gər qoxmayıb olsan tərsa, qorxuram mən də dönüb dinə Məsihaya gəlim. Şeyh-i Sənan kimi donquz otarıb illərcə, səni bir görmək üçün məbəd-i tərsavya gəlim. Yox, sənəm, anlamadım, anlamadım. Haşa mən, buraxım məscidimi, sənlə kəlisavya gəlim. Gəl çıxaq tur-i təcəllaya, sən ol cilvə-i tur. Mən də Musa kimi ol tur-i təcəllaya gəlim. Şiirdir Şəhriyarın şiiri, əlində şəmşir. Kim deyər mən belə bir şiir ilə dağlaya gəlim? Şəhriyar əslində çox çətin bir həyat yaşamışdı. Çoxlarının bundan xəbəri yoxdur yəqin ki. Onun həyatını zəhərləyən, başını çox bəlalara salansa, cavan ikən Süreyya adlı bir qıza bəslədiyi və ömrünün sonuna dək onu izləyən məhəbbət olmuşdu. Tehrandakı orada dərs oxurdu. Bir dənə qız ki, adı Süreyya idi. Süreyya. Hə. Bunlar əhd-i peyman bağlılar ki, axirəcan bir xələ bu əlaqəni hiss edəcəklər. Zən o şohər arvad ağa xanım da nə mənə deyəsiniz siz ona? Ər-arvad olurlar da. Ər-arvad evlənirlər. Hə, öz yox. Namizəd olurlar hələ bilməsin. Hə, nişanlanırlar. Şəhriyarın sevdiyi qızlar İran şahının əmsi oğluna vurulur. Rəhmətli qan Şəhriyar deyirdi ki, odmuşdum, gördüm, gəldilər, məni tutdular, apardılar. Bir də onun ki, məndən bir sual desə, 18 gün zindan elədilər. 18 gün bu qıza görə onu zindana saldılar. Da bilmirdi qıza görədi. O vaxt bilmirdi. Bilmirdi. Bir adam ki, birini sövür, nə cür deyim, istəmir ki adı hallansın. Aha, hamı bunu bilsinlər və hamı tanısınlar. Ha. Ona görə Pəri adlandırardı bunu. Pəri adı ilə deyərdi. Çox gözəl şeyləri vardı. Pəriyə deyibdi və bunu... Mən onu bilmirdim. Aha, bunu onlar ki, Şəhriyarın şeiri ilə aşinalıqları var. Bilirlər ki, harada ki Pəri gəlibdi, Pəridən mənzur Süreyyadır. Hətta qəbrin üstünə siz baxsanız, qəbir daşının üstündə orada da bu beyti yazıblar ki, qavun içirək qəmim yox, üzüm olsun sənə sarı. Fərman gəldi ki, bunları qəhvə xor eləsin. Onda Ricaxan da hər kəs istəsiydi zindanda öldürsün. Qəhvə çayına, qəhvəsinə zəhr qatardılar. Atası və bir də anası bilir, gəlir bunlara və saadətçi düşür ki, bu həmi cəvandı, həmi hünərvəndidi, həmi şiqiddi. Məbada bu işi görəsiz. Tabilə xənə çox o yana, bu yana Şəhriyarı deyirlər ki, Tehrandan çıxsın, gelsin. Təbii deyirlər Nişapura. Nişapura gedir. Nişapur şəhərinə. Nişapurda onda bir dənə cəhənnəm imiş da. O Süreyyanı artıq Şahan əmsi oğlu alır. Alır. Bu da gəlir Nişapura. Bunu da təbii deyirlər, təbii deyirlər. Sürgün edirlər. Rica xan, sonra Teymur Tacından, Çıraq Əli xandan biz əsnadi, sənədləri ələ gətirir. Ələ gətirir, Rica xan verir, bunların ikisini də tuturlar. Həmi öz əmi olursun, həmi Çıraq Əli xanı.
aparırlar. O Çırağ Ali Xan da ki, bunun məşuqəsinin əlindən almışdı. Aha, öz əvsə oğlanlarını tutturur. Tutturur Ricə Xan, 3-4 gün ərzində qəhvəxor olur, ikisini de öldürür. Aa. Qız da ki, zoraki gətmişdilə bundan, hamiləydi 6 aylıq. Aha. Dəri eyni hal, hər zadı veləri, həm bu yandan da Şəhriyarın yoldaşları yığışırlar, gedirlər, Nişapuri gətirirlər Tehrana. Şəhriyarı gətirirlər Tehrana? Tehrana, hə. Çoxlu bunun istəhliləri Allahın rəhmətinə getdilər. Ancaq Şəhriyar özün təh hiss elədi. Buna görə mən tamam bu həsrətləri Şəhriyarın danışığında və baxışında və o eşqi ki var idi, alovlanırdı və hər ləhzə ömrünün axırına kimi Şəhriyarla var idi. Bunu mən Şəhriyarın vücudunda hiss edirdim. Bəs o qız sonra nə oldu? Ərə getdi, yoxsa nə oldu? O qız çox məntən oldu. Sonra bir dana, bir nəfərə getmişdi ki, izdivac eləmişdi, sərhəngi idi. Hə, hərbiçi idi. Deyir ki, fikir edim ki, mən niyə Tehrana gəldim? Mənim həmi bu, dərsi məlimdən çıxdı. Həmi məriz oldum burada. Həmi məşuqəmi əlimdən aldılar. Həmi təbiz qayıl oldular ki, bu Azərbaycanlıdır. Mən niyə gəldim? Gördüm, iki tane uşaqlar durublar, oynurlar. Belə ip topları var idi. Birininki düşdü o. Qanova nə deyəsiz? Qanovda, hə, deyir, düşdü ona, gördüm, bu uşaq ağlı və yaxlarım. Mən deyir, geçdim bu qanovdan, o çoğun içindən, palçadın, geçdim, o topu tutdum. Buna verəndə gördüm, bir xanım durub başının üstündə, gördüm, mənim məşhur gəldi, uşaq da onun işte. Çox az adamının danışardı Şəhriyar Sürəyyə rabitəsində. Sürəyyə haqqında. Sürəyyə haqqında. Bir daha söhbət elədim. Dedim, ustad, indi hissiz nə cürdü Sürəyyə? Dedi, əgər mən fərz eləyək, əgər mən Sürəyyə ilə izdivaz eləsəydim, döşürəmi indi almışdım, bazı şəst olmuşdum, bir tabloid var idi Məhəmməd Hüseyni Behzəti Təbrizi. Döktor Məhəmməd Hüseyni Behzəti Təbrizi. Doktor olmuşdum yani. Doktor olmuşdum. Tibb üniversitesi bitirmişdi. Bitirmişdim ve olmuşdum. Ancaq daha bu Şəhriyar deyirdim. Məni buraya yetirən elə o eşq oldu, o ayrılıq oldu. Şəhriyar öz eşqinə həmişə daxili hissinə sadiq qalıbdı. Onu başqa hisslərə qatmayıb. Həyat yoldaşının adı Əzizə xanımdır. Yəni, Əzizə xanım. Əzizə xanım qohumları idi. Qohumları idi. Gəlmişdi ki, evlənmək üçün. Gəlmişdi, onun nənəsini alsın, aparsın. Çünki ağası ölmüşdü. Düşündünüz? Əzizə xanımın anasını. Əzizə xanımın atası ölmüşdü. Anası bir veydi, gəlmişdi ha Şəhriyar. Onu alsın, özlərdə qoysun, gəlsin. Niyə? O da demişdi ki... Niyə anasını alsın ki? Çünki bədbinlik gəlmişdi, deydi bu mənim qohumum deyil, bu mənə xəyanət eləməz. Mütəfizlərin, hə. O da deyil ki, mən ağamdan sonra, o ərimdən sonra təsmimim yoxdur, heç kəsinə izdivac edəyəm. Vəli səni də istəmirəm, tək qoyam, sən tək edəsən, tüm qoğmumsan. Bu iki qızlamın hər birini sizəm verim sənə. Əzizə xanım da sinni bundan 22 yaş az idi. Əzizə xanım qəbul edir ya Şəhriyana istifadə edəm. Hadı da indi ondan olubdu, ona Məryəm də, Şəhrizad da. Bir dana oğlu vardı, iki dana qızı. Şəhriyar şairin öz adı deyildi. Əsl adı Seyid Məhəmməd Hüseyin Behçət Təbrizidir. Bəs o neç olub ki, Şəhriyar olub? Demə, Tehranda güzaranı dağılan Şəhriyar həmişəlik hansı şəhərdə? Tehranda yoxsa Təbrizə yaşaması ilə bağlı çox tərəddüd edib. Hal tutur ki, mən nə cür edeyim? Tehranda qalım, gedim ya Təbrizə nə cür? Hafizin kitabı ilə fal tutur. Fal tutur ki, gedim yoxsa yox. İtifadən o şer ki, gəlir, deyir, rəvəm və şəhri xudu, Şəhriyar xud vaşıq. A, Şəhriyar bu şeyi ki, oxur. Nə deməkdir o söz? Deyir ki, deyim, hafiz deyir ki, mən deyir, burada yorulmuşam, elə bir danışır adamla, hafizimcə. Deyir ki, qeydim, gedim öz şəhrimə, orada Şəhriyar olum. İran ədəbiyyatı, məncə Şəhriyarda bir nəfəs aldı, yeni bir, bizdə bir ikinci nəfəs sözü var. İkinci bir nəfəs aldı, belə bir şair orijinalı yox idi, yəni bənzəri yox idi.
Nə özündən əvvəlkilərə, nə öz dövründə yaşayanlara. Siz Şəhriyarı nə cür tədris edirsiniz? Bəli. Baxın, Şəhriyar əvvələn özünün bir məktəbi vardı Şəhriyarın. Şəhriyar məktəbi. Ha? Bu məktəb indiyə kimin sabıqəsi yox idi. Nə Fars şairlərinin içində və nə Türk şairlərinin içində. Hala mən Farsi şeirlərinin üstündə istəyirəm söhbət edəyəm. Çünki biz Şəhriyarı burada... Bizlər türki şeirlərindən tanırız, Farsi şeirlərinin qüdrətini bilmərik. Mən hər iki dildə təbiyyatım vardı. Aha. Həm Fars, həm Azərbaycan? Həm Fars və həm Türk. Şəhriyar təkcə şairdi, ki, hər iki dildə şah əsər yaradıbdı. Həm Türk dilində və həm Fars dilində. Türk dilində Heydər Babasıdır, Səhəndiyyəsidir. Fars dilini siz əgər oxusaz Şəhriyarın o məktəb şeirlərini oxusaz, orada Eyvay madərəmi vardı Şəhriyarın, Həzyanı dili vardı. Niyə Şəhriyara Türkiyə, Türk dilinə tərcümə eləmirlər? Belə bir söz var da, yəni tərcüməçi ən az müəllif qədər ali insan olmalıdır ki, onun dediklərini çatdıra bilsin. Buna bu görə yoxdur Şəhriyarın tərcüməçisi? Biraz əlbəttə şeirlərindən tərcümə olunublar. O cür deyək ki, heç olunmasın. Şeirlərindən tərcümə olunublar. Amma siz bunu qəbul edin ki, şeirin tərcüməsi, hətta Şəhriyar özü bir dəfə mənə nəql edirdi ki, mən neçə dəfə istədim Heydər babanı tərcümə eləyəm Farsiya, eləyəmmədim. Özü hətta eləyəmmədim. Hətta özüm eləyəmmədim və Həzyanı dili yazdım. Həzyanı dil ki, Farsı dildə yazılıbdı. Demək olar ki, bir növ Heydər babanın tərcüməsidir. Bəzi fransız şeirləri də vardı. Fransa, fransız? Frans. Bəli. Fransız dili. Bəli. Fransız dilində bilirdi. Fransız dili vardı. O, mən bilmirəm. Niyə vardı? Şeyləri var. Şəhriyarın fransızca şeyləri var. Bəli. Ay, nə gözəl. Farsça yazan Şəhriyar niyə birdən türkçəyə döndü? Bir mənə anamın siması birdən qaytardı türkələri. Həm dilimi, həm xatiratımı diritdi məndə. İngilabdan sonra Ay Hamiyə əslən ədəbiyyata çox əlaqəsi vardı. Hafiz şünasdır, Mevlevi şünasdır, Sədi şünasdır. Vəxti ki də bu işədə yetişəndən sonra, hətta Nəxusti Vəzirliyində, rəisi cimhurluğunda gəldi Təbizə ki, burada Ağustan Dalıda büzüldür, hət büzüldür. Daşıdırlar ki, mən burada vardım. Və çox-çox Şəhriyara məhəbbət elədi və bir dənə də çək yazdı, cəngi var idi ki, Şəhriyara versin. Şəhriyar deyiş bəbdərinə də baxmadı, imzaladı, dedi, verin cəngi zədirlərə. Yəni, ona verilən pulu verir döyüşçülərə də, hərbiçilərə? Hə, verir onlarla. Şəhriyar pulçu dəyidə. Uşaqlar da atalarından bunun əsistində acı ücələrdir. Keç bizi fikir eləmirsən, bizim ayəndəmizi fikir eləmirsən. Amma bir gün uzun illər yaşadığı Təbrizdən Tehrana köçməli olur Şəhriyar. Qərar isə onu olduqca peşman edəcəkdi sonralar. Əzə xanım dedi ki, ay nişəndik, mən Tehrana geçsəm ölüləm, ha, mən Tehranı sövürəm. Şəhriyar da sən getməsən, getməyəcək, ha. Əgər mənim ölməmə razısan, Şəhriyar desə ki, gedək deyilənə, qəbul elə. Dötürəyə gəldi ki, ay Şəhriyar, tamam Azərbaycanlılar hamısı Tehrandadırlar. Siz nəyə gəlmişsiniz Təbrizi? Təbrizdə heç kəs qalmayıbdır. Siz də gəlin Dicada, Tehrana. Tehrana gedin. Hə, Tehrana gedin. Şəhriyar da tamamdazı meyli var idi, hətta uşaqlarının hamıdan çox meyli var idi. Tehrana getsinlər. Getmələr, bəli. Şəhriyar döndü Aydötür heyətə, dedi ki, nişəndiş əcəl gəlsə Tehrana, mən də gəlləm, çün tənha mənim ənisim, munisim, nişəndişdir Təbrizdə. Nişəndiş sizsiz, hə? Mən dedi, hə. Bu olmasa mən zindicanlıq eləyəmərəm. Birdən elə hirçinə mənə dedi ki, səni məmur eləyiblər ki, sən məni qoymayasın, gedəm Tehrana. Qalan bu Təbrizdə xərabədə öləm. Birdən dedim ki, zatən, siz özünüz böyük bir şəxsiyyətsiniz və hər quna təsmin tuta bilərsiniz, qudmuqdarsınız. Əgər sizin gövrünüz var Tehrana getmək, gedin. Mən anamı qoyub gedə bilmərəm Tehrana. Demirəm, Əzizə xanım da, müxalifdə, ha?
Mənə biləmi dedim, sindirdiniz. Amma Allaha yaxın eləcəz biləmi. Dedim, diktirdim ya. Diktirdim, daha getmədim o Şəhriyarcıya. O Şəhriyar özü getdi Tehran'a, demədim Əcək xanımdan öyrə. Gedəndən sonra ayı, zəkəyi, əkilmini qurdular, götürdülər, apardılar. Bilil olmadı, Əcək xanım səkd elədi, durdu. Tehran səfəri belə oldu ki, Doktor Cavad heyət gildə qonağıdır. Belə səhəndir heyət üçün gedərdilər Tehran'a. Bir də qohum əqrəba üçün. O bir səfərində orada sakin oldu. Da qoymadılar gəlsin. Özü də razı oldu ki, orada bir ev kira elədilər. Doktor heyət gilin nə vacib idi? Nəyə lazım idi bu Tehran'a getmək? Belə orada demək olar dost, həmən dostlar ki, ad çəkdim, onlar Tehranda yaşayıb, bəlkə razı idilər biri, çoxu ki, öz Şəhriyar bunların yanında olsun. Amma o qaydanda artıq həyat yoldaşı rəhmətə getmişdi. Bəli, Tehranda rəhmətə getdi. Və? Bəli, Tehranda rəhmətə getdi və anam da xoq Tehranın o mürəkkəbliyini sevməzdi, çünki daha sadə bir insandı. Gedərdim qapılarının qabağında, baxardım oyana, görərdim ki, gəl-get yoxdur, ağlardım, Allah şahid. Bir günləri gəldim, qapılarını döydüm. Birdən deyəm, evdadı, evdad, bu indi oradan necə, ikinci təbəqədən yenib gəlib açacaq, işəsi yoxdur, burada açacaq. Bir vaxt gördüm, qapını açırlar. Demə və gün qabağında belə dayanıb, belə oturubdur. Qapı döyəncə aç. Elə məni gördü, ağzından çıxan sözü. Dedik, nikəndir, zəman dağlı şey deyib, ya nəcür oldu sən gəldin, ikiniz də ağladıq. Getdi üstə, dedim, ustad, mən narahatçılığımı şen ilə demişəm. Oxudum, bir gün mənimlə yar arasında gilə düşdü. Olmazdı giləyə, arada iş belə düşdü. Tav etməz idim ayrılığa bircə dəqiqə. Gündən günə, aydan aya, ildən ilə düşdü. Baxmayaraq ki, Şəhriyar dövlət tərəfindən də sevilən və qorunan bir şair idi. O ruhunda da başqa şairlərə bənzəməzdi. Pul üçün, ev üçün onun ayağına girən dövlət xadimlərinə belə söz deməzdi. Evi də köhnə və sadə idi. Da evini sattı. Niyə sattınız? Xarab idi, yıxılırdı. Xarab olmuşdu, hə. Özü də qənoğdan don töşülürdü, qeydi bunun şey. Türkçü can deyici, saxtımanlar da qeydilmişdi. Deyir ki, divar ucaldı, gün bizə düşmədi. Zindan qaraldı, göz gözü görmədi. Gündüz gözü mənim lampam keçmədi. Sel də bastı, emimiz doldu, göl oldu. Çox yazırım. Evi çöndü, çöl oldu. Şəhriyar danışanda, danışmağında bir həsrət var idi, baxışında bir həsrət var idi. Nə həsrət idi bu? Bilmirəm nə həsrət idi. Ancaq, niskilli adam idi. Bizlər niskilli deyərlər. Niskilli, niskilli bir adam idi. Çünki Şəhriyarın zindəqanlığı niskilli idi. Həyatı, güzəran. Həyatı niskilli idi. Hər gecə mən yadıma gələni o ayıq qalıb. Gecəni sevirdi. Gecəni sevirdi. Şəhriyar ömründə dava yeməzdi. Dərman atmazdı. Əslən atmazdı. Onun ki, fəqət biri abinomi idi, biri aspirin. Heç də daha olan ötəkdə. Başına sabun vurmazdı. Yumurta sarısı bilmən yuvardı badan başını. Şəhriyar cavanlıqda həkimliyə oxuna görə yeyib içməyin çox gözlərdi. Nə tibbi cəhətdən hansı yemək içmək xeyirdi. Bir də əslən dünya məsələlərinə, çox heç məsələlərindən yanaşmazdı. Bu, çox siqar çəkildi. Çox siqar. Siqar əlindən düşməyəzdi. Elə o ki, qutulmuşdu bu bizim yandan. Şehrində də deyildi, qışın, əmələn qışdan çox qorxardı. O şehrində də deyil ki, qışın gərək idi, alıb mənim canımı. Xortan deyil qocalıq. Kəsib mənim yanımı. Bu siqar da zəli tək düşüb mənim canıma, dodaq dodağa qoyur, sorur mənim qanımı. Dəfələr oldu ki, getdim Şəhriyar ilə, otaq ki var idi,
bu əsən da nəzər deyim bir bulut kimin həmişə bu siqar olardı ki mən hərdən qapını açardım o da icazə versəydi ki hava biraz al. Dedim usta siqar səhmisən. Dedi orucam. Necə tuturmuş orucu? İstərəm belə deyəm. İstərəm belə deyəm. Bunda bir iradə var. İradə var idi. Ha. Şəhriyarın gecə ayıq qalmaqları, gecə razını yazları, Quran oxumaqları. Ha. Bu demək olar ki, ömrünün axırına kimi Şəhriyarla var. Özü də ki, əvvəldən özü nəinki sevgididir, müsəlmandır, vətən namazxanıdır, Allahın nəzdikidir. Fovqiladə, ha, bəzi adamlar kimi yox. Və bunda çox şuravinin dağılmağını mənə dedik, mənə gülmək gəldi. Həsrətlə 82 yaşa qədər yaşasa da, ömrünün sonuna qədər Şəhriyar Şimali Azərbaycana gələ bilmədi. Həmişə Şəhriyarı göstərirdilər, təbliğ edirdilər. Bu cür ki, bu insan Azərbaycan həsrətində yaşayır, Şimalı görmək istəyir. Bu həqiqətən mi belə idi? Birinci Rahimin məktubu sərhəddə keçə bildi. Məhəmməd Rahimin. Ondan sonra daha güclənə bilər bu his. Ondan qabaq mən uşaqdım, yadıma gəlmir. Böyük bir yazışma oldu. Məxtiyar Vəfzadə. Şah zamanı bir dəvəti eləmişdilər ki, onda mane oldular, manət elədilər. Gedə bilmədi. Vətən eşqi məktəbində can verməyi öyrənmişik. Ustadımız deyib, heçdir vətənsiz can, Azərbaycan. Şəhriyar demək olar, ömrünün axırına kimin, ömrünün axırına kimin gözəl əsərlər yaratdı, hər iki dildə. Allah möhlət verdi. Allah möhlət verdi. Hər bir Allahın qulu aldığı canı vermək kimi bir borc daşıyır üzərində. 1988-ci ilin sentyabrında, ölüm karvanında onun növbəsi yavaş-yavaş yaxınlaşırdı. Səfəri uzun səfərdir. Birikim çəkər gəlincə. Necə ağlaram yanıqdır. Neçə gün elə çığırdım ki, səsim sinəm tutuldu. O mən olmasam yanında, özü heç yerə gedənməz. Bu səfər nə olubdu mənsiz, özü dəyik olub gedibdi. Hamıdan acıq edərkən, hamıya acıqlı baxdım. Sonra başladım ki, mən də gedirəm onun dalınca. Nəfəs çətinliyi, ağciyər xəstəliyi olduğuna görə bir yuxulu halları vardı. Çox az danışırdı onda, amma fikri həmişə yerində idi. Onda çox təbii aparırdı özün. Da heç nədən bir mülahizəsi demək olar, yox idi. Siqarı da çox çəkirdi. Siqarı qoymuşdu yerə xəstəxanadan. Ola bir səbəbi olur xəstəliyin. Uşaqda da bronxiti olubdu. Gənclikdə bronxiti də olmuşdu. Bu problemi var idi. Yoxsa Şəhriyar çox sağlam idi. Demək olar, qan təzyiqi 11 idi. 16, yəni bir çox gəncin qan təzyiqi belə oldu o yaşda. Axırıncı söhbətim belə oldu ki, Şəhriyardan soruşdum, eşq yanına mənə. Nə? Eşq, aşq, məhəbbət. Aha, bildim, eşq nə? Eşq nədir? Nədir? Aha. Axır sözüm bu oldu Şəhriyardan. Aha. Ən yaxşı verilən sualdır. Yaxşı idi? Yaxşı. Şəhriyar dedi ki, bunu bu kitabımda da gətirmişəm, Dərmək kitabı üstadda. Eşqi tozih verdi mənim üçün, izahladı. Zahmır. Ki, insan müxtəlif sinnilərdə müxtəlif eşqiləri olar. Və bu eşq bir insana aşıqda ömrünün axırına kimi idaməsi vardır. Axırında olmaz Allaha dönür. Axırında Allaha dönür. İstəyirəm onu deyəm. Axırdə bu eşqilər hamısı gedirlər Allaha sarı. Niyə? Çünki onlar fani idilər. Baqi biri... Baqi o deyil. Aha. Buna görə Şəhriyarın o ki, axır söhbətimiz oldu. Buydu ki, mən daha indi Allaha çatmışam.
Bana çetinliği oradaydı ki, istemirdim son vaxtı yanında olan. Adam Azizinin o halında, dedim belki köməkçim oldu. Bir nəfərə demişdim gecələr, bir cür eləyim, mən o pis halında yanında olmayan, mənə çətin olur. Sonlarda türkü olan, axır bir şəhid balan bir şeyi vardı. Deyə bilərsiniz, bilirsiniz. Mən gərək oxuyam, yəni çox uzun bir şeydi. Şəhid balam, bayram sənin, görüş qalsın qiyamətə. Neçə dana döşdür gəldi, müəssir olmadı, rəhmətli döşdür şikarı vardı, şikarıyan. O gəldi, o gəldi, nə cür elədi ki, onun bu qışlarından buradan soğuk gəlmişdi, bu qət oldu. Biz deyik, bana düzəlibdi, götürürdük, gətirək evə. Ayağı düzəldi, gətirdiniz evə? Yox, qışları düzəldi. Qeytirdik, gətirək qızları güldə yatırdıq ki, tadaşdan yoldan qeytərdik. Elə ki, yoldan qeytənəndən sonra çox pis hala düşdü görmüm arızlandı. Bir nəfər bir ziyarətə gedirdi yaxında Tehranı, dedi, məni deyin Allah bəlkə bir ildə mühlət versin qalmağıma. Ancaq ölümə də hazır idi. Hazreti Ayı Xamneydən dəstur gəldi, iki nəfər döktürlərdən, biri Ayı Mədayini idi, biri də yadı yadıma düşən, bunlarla fəvrən bunu götürdülər Tehrana. Tehranda orada Adı Mimarsan'da yatırdılar. Yatırdandan sonra bir ay kamı gəlir, hətta çatdınə məşahirlərdən çatdan da gəlir. Vəli də bu mümkün deyildi ki, bir də bu cürrənə. Kimi o dünyadan gedir, Ayxamneyə də gəlir, oturur yanından. Uzun proyekt dövlət, o vaxtçı dövlət tərəfindən başlanmışdı və onda da söhbət gedirdi ki, Şəhriyar burada gələk dəfn ola. Amma məndə də pis hissi var idi ki, necə kələ indidən ölümə görə danışılır. Öləndə yanında Xamneyi var idi. Bəli, bəli. Onun dəsturu ilə bətər istiqa gətdilər burada. Burada mələkutudan namazın qıldı. Elə ki, qılandan sonra yol sona məqbələtül şəhərədə dəfn elədilər. Şəhriyarın ölümü düşdü 18 sentyabr və onun ölümü daha sonra Təbrizdə şehir günü kimi hər İranda. İranda. Nə təksə Təbrizdə, bəlkə İran hamısında şehir günü də adlandı. Şehir günü kimi qeyd olunur. Yəni bu yəqin heç bir şairə nəsib olmayıb. Bir. Heç kimə. Bir. İkincisi də çox təsadüfən Şimali Azərbaycanda bizdə həmin gün Üzeyir Hacıbəyevin doğum günüdür və bizdə milli musiqi günüdür. Bizdə milli musiqi günüdür, sizdə milli şehir günüdür. Çox yaxşıdır. Yaxşı bir təsadüfdür, çox gözəldir. Yaxşı bir təsadüf, ilahi bir təsadüfdür. Hətmən ocurdur, hətmən ocurdur. İllət budur ki, dedim, Şəhriyar İranın tamam ölkələrində milli bir şairi, yəni Şəhriyarı hər insan bir basəvad, bir səvad, kətli, şəhərli, danışqahi, məzhəbi, Fars, Türk, Ərəb, Küt, bunlar Şəhriyarı elə bir ki, öz şairləridirlər. Ona görə o gün milli şeir-i ədəb adlanıbdır. Hərəçi bir nəfər alimlərdən deyirlər ki, filan yerdə dəfn edirlər, filan yerdədir, filan gəl-gönəcək, tapanmırlar. Axırda soruşurlar Şəhriyarda, elə bir dünəndir, bax, deyirəm, bunu 1333-dür söhbət. Dedilər ki, ah Şəhriyar, bu məqbələ şöhərə haradır, anlı olsun Allahın, Allahın. Deyirlər, harada məni dəfn edirlər, sənə ora məqbələ şöhərə. ...1988-ci ilin sentyabrın 18-də vəfat etdi böyük şair və gözlənildiyi kimi Məqbərət-i Şüarada, yəni Şairlər Məqbərəsində dəfn olundu. Bu məqbərədə çəkilişlər etmək nə qədər çətin olsa da, biz burada da öz işimizi görə bildik. Gördünüz mü, məqbərə Məqbərət-i Şüara adlanır. Burada ondan yuxarı tarixdə islanmış böyük şairlərimiz uyur. Bunların arasında Mücirəddin Beyləqani, Qətran Təbrizi, Əsədə Tusi kimi böyük simaları görmək olar. Bunların sırasında da son nəhəng şairlərimizdən olan Şəhriyarı da əlavə ediblər. Baxmayaraq ki, aralarında böyük yaş fərqi var. Şəhriyarın gördüyünüz bu portreti 30 min sahil daşından hazırlanıb. Bunu hazırlayan insan onun böyük fanatı olmuş Sabir Bağal Əsgəridir və əsərində adı
ədəbiyyatın sultanı adlanır. Bu, o qədər böyük zəhmət tələb edən bir əl işidir ki, onun hazırlanması üçün illərlə vaxt sərf olunur. Şəhərlər arasında əsrlər fərqi var. Bu qədər əsrlərdən sonra boş qalıbmı ədəbiyyat ki, sonda Şəhriyar gəldi? Özü deyir, Hafız neçə il çəkdi Hafız da olsun. Məndən də bəlkə neçə yüz il çəkə mənim tayımda olsun. Tanrı ona böyük bir məhəbbət qismət elədi, xalqın məhəbbətini və bugün Şəhriyar deyiləndə Cənubi Azərbaycan, Cənubi Azərbaycan deyiləndə Şəhriyar yada düşür. O, bu millətin simvoluna çevrilə bildi. Səndən ayrı düşsəm də mən eşqin ilə yaşayıram, yaralanmış qəlbim kimi, qəlbimi